bəyin bu gün mənə sütlü baş pişirəsin, yəni puluf. Ona bir belə süt tökürəm. Bu sütün yarısı çalıda su götürdüm. Yarısından biraz az su götürdüm. Qoyum biraz qaynayır, qəşəngdir. Sonra onu sütlü aş pişirəsiyəm inşallah. Qapağını da qoyum, qaynasın. Stəkan, 5 stəkan düyü pişirəsi. İndi isə şişini seçirəm. Yəni qəşək. Yəndən sonra pişirdi qəşək pişirək. Çiz qıram şiş. Bunu qəşək yağda qorur. Sonra xurma da götürürəm. Bir qaba da xurma. Xurmanı da qəşək yağda pişirirsən. Yağda həl pişirəndən sonra aşın üstünə yığır. Şimşimi artdıram qəşək. Sonra yağda qızardı Allah qoysa. İçində qaralar var. Çox qəşək kişmişdi. Dənə bir içində qaralar var. Onları da götürüm. Həmişə sütdaşı mən anam, qaynanam pişirərdi. Onu da belə un tökürlər kişmişin üstünə ki, sonra da belə oxalayırlar ki, onda onun qara başının nöqtələri hamısı tökülür. Sonra da belə bir dərin qara tökülür. Qarın bunları yiyin. Thank you.
əvvəldən düyünü yox qoyuram, biraz şişir kimi. İndi isə duz tökürəm. Bunun dozu biraz az olmalıdır ki, onu pesotla yeyirlər. Həmişə mən anamla qaynanam pişirəndə sütlü aşı süzərdi. Çox adam süzmür, anam süzmürdü. İçində sütü də içində qurudu, düyüsü qarışıq quruyurdu. Sonra dənə qoyurdu. Anamla süzdü. Düyün bişənə kimi buna istəsiz duru yağ salın. İstəsiz ərən özünə görə də yağ. Şişini qoyuram. Tavada qoyurlar da, yəni bu qaşın dibinə qoyurlar. Bu aşağı istəyirsiniz dib hazırlayın, istəyirsiniz hazırlanın. Kimin zövqünə necə istəsə, elə edə bilər. Şəxsindən hazırlayın. İndi isə kimin pişirə kimi yağda qoyun, ərisin. Bir qıraq əyilini gətirib qurumunu da tökürəm bir tərəfinə qızarsın. Yağın azı ıslar buna. Yağında olur. Bu da hazırdır. Bir süzü. Yağ salıb qazanımın dibini qəşəng qızdırıram. Həmşəki qayda kimi belə də qazımı hazırlayıram.
Çox qiymətli aşırıdır bu pəhlə. Dəsmalı sərirəm üstünə, qapağını qoyuram, qəşək qoyuram, dəm töksün. Dəm tökəndən sonra çəkib verərəm sürfiyə inşallah. Bu da aşın sütlü həlimidir. Ürəyiniz istəsə, içə bilərsiniz da. Yəni, çox gözəl şeydir. Mən həmişə uşaqlarıma verirəm. İçirlər, növələrim içir, özüm içirəm. Aşım dəm tökdü, şişə də götürüm, qoyum, sonra aşı çəkib, üstünə düzərəm inşallah. Çox dadlı olur bu aşı. Aşım artıq hazırdır.